Rus sürmanlarının maşın karavanında bu dəfə mülkü ermənilərin olduğu diqqətimizi çəkir və ən azından onlar mülkü paltardadılar və operatorun da bir qədər karavana yaxınlaşaq pəncərədən o bir neçəsi görsənir. Qalanları pərdələr demək olar ki çəkili vəziyyətdə olduğuna görə digər erməniləri görmürük, amma 2-3 erməni burada müşahidə olunur. Maşın karavanında bir neçə belə üstəlliyudi yazılmış görürsünüz maşınlar var. Hamısı hərbi maşınlardır və çox güman ki onlarda da Xankəndindən Ermənistana keçən ermənilər var.